izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölməsində qeyd edin. Rusiya sülməramlarının qaynar xəttinə bugün 4 erməni hərbiçinin yoxa çıxması barədə məlumat daxil olub. Axaras xəbər verir ki, bu barədə Rus sülməramlı kontingenti məlumat yayıb. Qeyd edilib ki, məlumat yoxlanılıb və axtarış qrupuna təqdim edilib. Xatırladaq. Rusiya sülməramlarının qaynar xəttinə bugün 4 erməni hərbiçinin yoxa çıxması barədə məlumat daxil olub. Axaras xəbər verir ki, bu barədə Rus sülməramlı kontingenti məlumat yayıb. Qeyd edilib ki, Daxil İşlər Nazirliyi sosial şəbəkələrdə ölkə rəhbərliyinin adına saxta hesablar açaraq insanlara aldadan hesablarla bağlı vətəndaşlara xəbərdarlıq edib. Yeni Sabah az xəbər verir ki, Daxil İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov bildirib ki, sosial şəbəkələrdə ölkə rəhbərliyinin adına saxta hesablar yaradılmaqla həmin hesablarda müxtəlif saytların ünvanları ödənişli reklam edilməklə paylaşılır. Göstərilən ünvanlara daxil olduqda isə reklam saytlarına yönəldilir və daxil olmaq üçün qeyd Terror təşkilatı Devrimçi Halk Qurtuluş Partisi cəbhəsinin üzvü Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın evinin qarşısında gizli şəkildə fotolar çəkərkən saxlanılıb. Yeni Sabah az xəbər verir ki, bu barədə Türkiyənin Milliyet qəzeti məlumat yayıb. Təşkilat nümayəndələrindən ibarət digər 21 nəfər də iqamətgahı yerləşdiyi ərazinin yaxınlığında ələ keçirilib. Saxlanılan Qondarma rejimi rəhbəri Araya Karutunyan bugün Xocavənd rayonunun Sos kəndində olub. O, burada Amaras Monastır kompleksində olub. Araya Karutunyanın səfər etdiyi əraziyə Rusiya sülməramları nəzarət edir. Amaras Monastırı Xocavənd rayonunun Sos kəndi ərazisində yerləşən Xristiyan monastırıdır. Monastır Qafqaz Albaniyasında erkən Xristiyanlıq dövrünün Alban Həvari kilsəsinin ləğv edilməsinə kimi ziyarət edilmiş ən müqəddəs məbədlərdən biri olmaqla yaxın vaxtlara kimi yerləşdiyi ərazinin həm Xristiyan, həm də Müslüman əhalisi tərəfindən müqəddəs hesab edilmişdir. Dağlıq Qarabağda atəşkəsə nəzarəti üzrə birgə Rusiya-Türkiyə mərkəzinin ən qısa zamanda Ağdamda fəaliyyətə başlaması üçün əməkdaşlığımız Azərbaycan və Rusiya Federasiyasının koordinasiyasında davam etməkdədir. Son xəbər az xəbər verir ki, bu fikirləri Türkiyə Müdafiə Nazirliyinin həftəlik yayımlanan mətbuat bültenində bildirilib. Qeyd olunub ki, Ermənistan işğalının azad edilən Azərbaycan ərazilərinin təhlükəsizliyinin təmini üçün Türkiyə silahlı qüvvələrinin dəstəyi davam edir. Azərbaycan ordusuna dəstək məqsədi ilə 135 personaldan ibarət 2 xüsusi mina təmizləmə qrupu mina axtarışı və zərərsizləşdirilməsində iştirak edir. Digər partlayıcıların kəşfiyyatı və məhv edilməsi üçün hər birində 4 nəfər olmaqla 12 komanda və 64 personal isə təlim tədrisə dəstək verməkdədir. Türkiyə olaraq 2 dövlət 1 millət anlayışı ilə bugünə qədər kədərinizi kədərimiz, sevincinizi sevincimiz bildiyimiz can qardaşlarımızın yanında olmağa davam edəcəyik, deyə açıqlamada bildirilib. Qeyd edək ki, noyabrın 10-da Azərbaycan, Rusiya və Ermənistan arasında qəbul edilən atəşkəs razılaşmasından sonra noyabrın 11-də Türkiyə və Rusiya Müdafiə Nazirlərinin imzaladıqları memorandum çərçivəsində Dağlıq Qarabağda atəşkəsə nəzarət üzrə hər iki ölkənin birgə mərkəz yaratması qərarı verilib. Azərbaycanın əməkdar artisti, Dövlət Gənc Tamaşaçılar Teatrının aktyoru Atabala Səfərov dünyasını dəyişib. Report xəbər verir ki, Atabala Səfərov bugün səhər saatlarında 71 yaşında vəfat edib. Qeyd edək ki, Atabala Səfərov 1949-cu ildə dünyaya gəlib. 1971-ci ildə Azərbaycan Dövlət İncəsənət İnstitutunun aktyorluq fakültəsini bitirib və həmin ildən Azərbaycan Dövlət Musiqili Komediya Teatrında fəaliyyətə başlayıb. Burada işlədiyi müddətdə bir neçə maraqlı obraz yaratmağa nail olub.
özünü tamaşaçılara sevdirə bilib. 1990-cı ildə 1998-ci ilə qədər Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında direktor müavini vəzifəsində çalışıb. 1998-ci ildə yenidən musiqili komediya teatrına qayıdıb və burada yaradıcılıq fəaliyyətini davam etdirib. Bu müddətdə o subaylarınızdan görəsiniz tamaşasında Seyfi, səhnədə Məhəbbətdə Milyonçu, Bir Saatlıq Xəlifəlikdə Bəhlul Danəndə, Bir Günlük Sığədə Qazi, Şeytanın Yubileyində Səlim və sair kimi rollarda uğurla çıxış edib. Atabala Səfərov 9 May 2012-ci il tarixində əməkdar artist fəxri adına layiq görülüb. O, görkəmli aktyor Bəşir Səfəroğlunun yaxın qohumudur. Ermənilər Xankəndindəki evlərini satışa çıxarıblar. Bu barədə daşınmaz əmlakı satışı və icarəsi ilə ixtisaslaşan Listam saytı məlumat yayıb. Portaldan aydın olur ki, Ermənistan-Azərbaycan münaqişəsindən sonra əksər ermənilərin öz əmlaklarını ucuz qiymətə satışa çıxarması onlara artıb. Diqqət çəkən məqam odur ki, satışa çıxarılan evlərin əksəriyyəti mebel və məişət avadanlıqları ilə birgə alıcılara təqdim edilir. Görünən odur ki, ermənilər bundan sonra Xankəndə yaşaya bilməyəcəklərini dərk ediblər. Yaxın vaxtlarda Dağlıq Qarabağın statusunun müzakirələri gözlənilir. Əgər Azərbaycan statusu müəyyənləşdirmək üçün danışıqlara razı olmasa, onda Ermənistan Qarabağın tanınması prosesinə başlaya bilər. Bu fikirləri Ermənistanın Xarici İşlər Naziri Ara Ayvazyan Fransanın Le Monde qəzetinə verdiyi müsahibəsində səsləndirib. Nazir daha sonra deyib, çoxları indi hərbi gücün tətbiqi ilə Artsaxın statusu məsələsinin gündəmdən çıxdığını düşünərək səhv edirlər. Minsk qrupunun həmsədrləri Qarabağın statusu məsələsinin danışıqların gündəliyində qaldığını təsdiqlədilər. Azərbaycan bu mövzuda razılaşmasa, Ermənistan Artsax Respublikasının tanınması prosesini nəzərdən keçirəcək. Sovet İttifaqının sərhədlərini tanıyırsınızsa, deməli Artsaxı Azərbaycanın bir hissəsi hesab edirsiniz. Bu fikirləri Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyan parlament sədri Ararat Mirzayana ünvanladığı müraciətdə vurğulayıb. Məlumatda deyilir ki, Ermənistanın keçmiş müdafiə naziri Seyran Ohanyan Ermənistan parlamentinin sədri Ararat Mirzayana açıq məktub ünvanlayıb. Müraciətdə deyilir, Cənab Mirzayan, Ermənistan parlament idarə etmə formasına sahib bir dövlətdir və siz parlamentin rəhbəri siz, ixtisasca tarixçisiz. Bugün dövlətimizin sərhədləri təhlükəsiz şurasının katibi Armen Qriqoryana görə Sovet İttifaqının sərhədlərini qeyd etmək üçün suinikdə çəkilir. Onda sizə 3 sualım var. Birinci, Sovet İttifaqının 32 ildən bəri mövcud olmayan sərhədlərini tanıyırsınız. 1921-ci ildə Erməni Artsaxının Stalinin əmri ilə Sovet Azərbaycana necə köçürüldüyünü tarixdən bilirsiniz. İkinci, Sovet İttifaqının sərhədlərini tanıyırsınızsa, deməli Artsaxı Azərbaycanın bir hissəsi hesab edirsiniz. 3. Düşünmürsənmi ki, dövləti 32 il geri çəkərək erməni xalqının azadlıq mübarizəsini, Artsax müharibəsi bir heçə çevirdiniz. Müstəqil Ermənistan tarixinin məhv edilməsində və ümumiyyətlə Ermənistanın sivil dünyada yaramaz ölkəyə çevrilməsində iştirakçı oldunuz?